Новый виток конфликта грозит стать İki ülkede savaş hali. Gece ərzində cəbhənin müxtəlif istiqamətlərində düşmənin döyüş aktivliyinin qarşısı alınıb. Bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Düşmən yaşayış məntəqələrimizi atəşə tutur. Allahım yardım et! Küçücük bir bebek çıxdı. Kan içindeydi. Eli elime değdi. Oy oy var orada. Başım bucaq. Hər hadisə yerində raket Bərdə şəhərinin digər bir yerinə düşüb. Azərbaycan düşmənin belini qırırıq. İti qovan kimi qovuruq onlar. Adı nədir? Azərbaycan əskəri. Füzuli bizim. Yendir o bayrağı dirəkdən. Dük. Nə oldu Paşinyan? Yol çəkirdincə Cəbrayıla. Müdafənin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Ağdamraylı işğaldan azad alındı. Bütün ağdamlıları ürəkdən təbrik edirəm. Zəngilan şəhəri. Zəngilan rayonundan işğaldan azad edilmişdir. Bir güllə atmadan biz Laçın rayonunu qaytardıq. Əziz Şuşa, sən azadsan. Biz Şuşaya gedirik. Gözün aydın Azərbaycan, gözün aydın. Qarabağ! Azərbaycan!